1990-cı il 20 yanvar hadisələrindən 31 il keçir. 31 il əvvəl bugün baş verənlər qanlı faciə kimi xatırlansa da 20 yanvar milli qürur günümüzdür. Tariximizin ən şanslı və qəhrəmanlıq səhifələrindəndir. Məhz 1990-cı ilin 20 yanvarından başlayaraq Azərbaycan xalqının azadlıq səsi, haqq, ədalət, demokratiya və müstəqillik uğrunda mübarizə əzmi daha da gücləndi. Və 31 il sonra ilk dəfədir ki, istiqlaliyyət şəhidlərimizin xatirəsi qarşısında başımızı uca tuta bilirik. Çünki onların öz canları bahasına müstəqil etdikləri vətənin bütövlüyünü qəhrəman övladlarımız öz qanı ilə bərpa etdi. Müstəqillik hərəkatımızın bayraqdarlarından bütöv Azərbaycan uğrunda canlı qurban verən şəhidlərimizin əziz xatirəsini qürurlanırıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin.